Hayatımızın ayrılmaz parçasına çevrilen mobil telefonlar bəzən bizi həyatdan da ayıra bilər. Piyada qismində yolu keçərkən, sürücü qismində isə nəqliyyat vasitəsini idarə edərkən telefon fikri yayındırdığına görə ondan istifadə etmək tövsiyə edilmir. Hətta yol hərəkəti haqqında qanunun telefonla bağlı sürücülərə müəyyən qadağaları da qoyulub. Belə ki, nəqliyyat vasitəsinin hərəkəti zamanı telefonu əldə saxlamaq, ondan istifadə etmək qadağandır. Lakin telefonu əldə saxlamadan bluetoothla və ya mikrofonla zəngləri qəbul etmək qanunla qadağan deyil. Bəs işıqforun qırmızı ışığında və ya tıxacda dayanarkən mobil telefona toxunaraq istifadə etmək olar? Qeyd edək ki, sürücünün işıqforda və ya tıxacda dayanması nəqliyyat vasitəsinin hərəkətdə olması kimi qiymətləndirilə bilməz. Hərəkət sürəti sıfıra düşübsə, deməli nəqliyyat vasitəsi dayanmış hesab olunur. Dayanan nəqliyyat vasitəsinin sürücüsü telefonu əldə saxlamaqla ondan istifadə edərsə, o məsuliyyətə cəlb edilə bilməz. Bəzən işıqforda dayanmış sürücülər telefondan istifadə etdiklərinə görə cərimələndiklərini bildirirlər. Mühərrik işlək vəziyyətdə olsa belə nəqliyyat vasitəsi dayanmış hesab olunur. Necə ki, dayanma durma qadağın edilən yerlərdə mühərriki söndürmədən dayanan sürücüləri bildirilir ki, mühərrik işlək olsa da belə avtomobil dayanmış hesab olunur. Həmin dayanma halı işıqforda və tıxacda dayanmaya da aiddir. Bəzən günün pik saatlarında əsas prospektdə yaşıl dalğa, intensivliyi az olan küçəyə isə 5 dəqiqəlik qırmızı ışıq verilir. Həmin sitoforda 5 dəqiqə dayanan sürücünün mobil telefondan istifadə etməsi heç bir təhlükə və inzibati xəta tərkibi yaratmır. Nurlan Sakitoğlu, Avtosferaz.